Bakıda 2022-ci ildə 5354 boşanma faktı qeydə alındığı halda 2022-ci ildə 5354 tək Bakıda 2023-cü ildə bu rəqəm 7198-ə çatıb. Yəni boşananların sayı sürətlə artır. Bu məsələ bizim çox ağrılı və acılı yerimizdir, dostlar. Haşırirəm bu şeyləri ciddi alın. Vallahi billahi gələcəkdə bizim anamız ağlayacaq. Travma ilə böyüyən, psixi pozğunluğu olan uşaqlar gələcəkdə bax dünən baş verən hadisəni təkrarlaya bilərlər. Birbaşa o cür qətl törət məsələdə başqa formada insanları mənəvi terror eləyəcəklər. Çünki niyə? İnsanlar onların həyatlarına biganə yanaşdıqlarına görə Bu ümummülükdə deməli təxminən 34% boşanma sayıların artması deməkdir. Boşanmaya yanaşı. Nikahların sayı 2022-ci ildə paytaxtda 14836 nikah qeydə alınıb. 2022-də ha dostlar. Amma 2023-cü ildə bu rəqəm düşüb 12900-ə. Yəni 2000 nigah az bağlanılıb 2023-cü ildə. Əslində burada demoqrafik bir soyqırım gətirilir. Hökumət nə cəki gənc evlətlarımızı evlənməyə və uşağının sayını artırmağa təşviq eləmiyibdi. Yarım yamanlıq qanunlar qəbul etməklə vətəndaşların evini ixacaqdı. Bir müddətdən sonra ölkədə ciddi şəkildə azalma gedəcəkdi. Bu azalmanın da acı nəticələrini bizim gələcək nəsillərimiz, övladlarımız görəcəkdi. 2023-cü ilin nəticələrinə əsasən Bakıda bağlanan hər 100 nikahın 55-i boşanıb, dağılib. Rəqəmlərə baxırsınız. Dostlar, çox ciddi rəqəmdir ha. Hər 100 nikahdan 55-i dağılib, yəni 55% boşanma var. Paytaxtın boşanma göstərsəsin ən yüksək olduğu yerlər daha çox şəhərin mərkəzi idarəsi hissəsində yerləşən rayonlarda müşahidə edilir. Yəni Sabay rayonunda hər 100 niqahın 65-i pozulur. Naxçımə rayonunda hər 100-dən 63-ü, Qara Dağda 61-i, Yasamalda 59-u, Xətaidə 58-i. Gənntəsəvərləçi yəni, şəhərin mərkəzində Sabay rayonunda boşanmaların sayı artıq 65 faizi keçir. Məs Bakıda boşanma sayının sürətlə artması ümumən ölkə üzrə boşananların sayında ciddi artıma səbəb olub. 2023-cü ildə boşananların sayı 1844 adad, yaxud 32 faizi Bakının payına düşür. Riyazlarda isə Bakının faiz, faizi cəmi 24 faizdir. Fikir verin ha ölkə özünə. Niqahlananların faizi 24% cəmi Bakiyə düşür. Amma boşananların 32% də Bakiyə düşür. Həm az niqah bağlanılır, həm çox boşanma var. Və bu məsələ ilə bağlı da mütləq Azərbaycan parlamentinə mən buradan səslenirəm. Təxirə salınmaz. İcraçı seçilməlidir. Aliment məsələsini nəzarətə götürməlidilər. Valideynlər arasındakı münasibəti düzəltmək üçün müvafiq qanunlar qəbul etməlidilər. Yəni son zamanlar mənim bu çıxışlarından sonra yüzlərlə mənə yüzlərlə ha atazan gəlir ki, Vüqar müəllim, mən biri də 1 bir il idi, biri də 2 il idi, biri də 4 il idi. Aliment ödəməmə baxmayaraq mən övladımın üzünü görə bilmirəm. Bir invalid ata baba mən Azəngey rayonundan deyir ki mən göz yaşı tökürəm. Neçə ildir nəvələrimin üzün görə bilmirəm. İmkan vermirlər amma oğlu maliyyəni ödəyir. Və bütün bunların hamısında da şərait yaradan Azərbaycan məhkəmələridir, hakimlərdir. O hakimlər ki eyni işə 2 dəfə baxanda qarşı tərəfə ola. Ya onun xeyrinə, bu qərəvi onun xeyrinə, əleyhinə qərar verir. Yəni o hakimlər ki, məsələn, mənim <laughs> verdiyim sorğuya Bakı Dövlət Universitetinin Türk fakültəsinin dekanı bağır nə idi? Bağır o, bağırdı ya Bağır Əsədov. Bağır Əsədov verdiyim suala Tutalım, kommentariya ver ki, sənin dediyim bu maddələri tutalım ki, mərz oyunlarına qanunla düşür. Bunun lotereya adiyyatı yoxdur, amma iş gedir məhkəməyə. Məhkəmədə gəlir gedir, ali məhkəmədə, sonuncu instansiya özü baxır işə, öz verdiyi kommentariyanı zırır. Yazır ki, bu lotereyadır. Bax budur Azərbaycan məhkəməsi. Budur hakimlərimiz bizim. O hakimlərin verdiyi qərardan dolayı da ölkədə vəziyyət dəhşətli həddə gəlib çatıbdır.